istəsən məhv elə yıx bu qəlbimi. Yenə səni sevdiyimi dammaram. Deyirsən ayrılaq qalaq dost kimi, mən elə şeyləri bacarmaram. Sevdiyim insana necə dost deyim? Ondansa ölərəm, yaşamaram heç. Bilərəm ki, gətirmədi taliyim, indi ölüm, yoxsa qalım özün seç. Böyük arzulara çata bilmirəm. Düşürər haqqında o da ürəyim. Mən gecə ağrıdan yata bilmirəm, ya başım ağrıyır, ya da ürəyim. Sadəcə məsləhət verə bilərəm. Yatmış vicdanını arada ayıq. Kənar şəxslərə giriş qadağandır. Yazım ürəyimə, qapıdan qayıq. Mənim ürəyimdə olan ocağı qığılcım bəs edər alışdırmağa. Gecələr başımın qapısını açıb qoy, gələcəm yuxu qarışdırmağa. Özümə kədərdən ev yaratmışam. Mənə ilişməsin, mənə dəyməsin. Mən artıq sevməyin daşını atmışam, baş və əcinə sənə dəyməsin. Fəsillər ötəcək, illər ötəcək. Həftəni sayacam, günü sayacam. Günlərim bir günü sənin adından bu səhvi özümə bağışlamayacam. Heç mi seviləcək adam deyiləm? Hər dəfə ümidim gözümdən axdı. Birinə 5 dəqiqə məni sev dedim, 1 dəqiqə keçməmiş saata baxdı. 1 dəqiqə keçməmiş saata baxdı.